Herkese salam, kanalıma ve yeni bir videoma hoş gelmişsiniz her biriniz. Evden çıkmışam, gidirəm Petyoruçka. Ama ben evden çıktım, şimdi yağış yağır, çiskin çiskin yağış yağır, düzdü. Akşam yağırdı yağış. Ama səhər kesmişti. Səhər kesmişti, yağmırdı. Dedim yəqin ki yağmaz. İndi tez gedim. Diyoruz ki gelim, yağış bərk yağmamış, hələ ki çiskin çiskin yağır. Bu arada kanalıma yeni gələnlər var, hər biriniz xoş gəlib, səfalar gətirmişsiniz. Düzdür, çoxsu səssiziz deyir, nə yazmır. Amma ki səssiz izləsələr də bilirəm ki yeni izləyicilərim var, çox sağ olun, var olun. Hər biriniz xoş gəlib, səfalar gətirmişsiniz. Buradan keçim. Burada ev. Usta işləyibdir, ev sörürlər, neyinirlərsə oralar torpaqdır. Bu tərəfdən gedim ki, palçıq olmasın ayağım. Gedim, gəlim. Bugün hava yağışlığıydı. Düzü heç vlog çəkmək istəmirdim. Hava yağış olanda insan heç bir iş görmək istəmir. Bu bilmirəm. Məndə belədir, yoxsa hamıda belədir. Mən hava biraz yağışlı oldu, bulutluq oldu, mənə təmbəllik olur. Heç vlog çəkmək istəmirdim. Sonra dedim, yox, durum, vlogumu çəkim. Elə gedirdim Petyoruçka, dedim, videomun açılışını eləyim, sonra davamı çəkərim. Əsas videonu indi deyəcəklər ki, bu yağışda bu hara gedir. Amma gəlib baxıram ki, təhmən deyirəm, görməyək ki, yağışda əl-ələ tutub gəzirlər. Bunlara fərqi yoxdur da ruslara. Yağış, qar, soyuq demirlər. Ürəkləri istəyən vaxt çıxıb gəzirlər. Quru çay dalacağım. Bir də bura gəlmişkən, keçən dəfə mən aş pişirəndə bu düyünü məndən soruşanlar olmuşdu. Bu düydən də kim istəyirsə şəkilini çəksin, götürsün. Canaş pişirdiyim videoma hələ də yazıb soruşurlar ki, hansı düydən pişirmişdin. Bu düydən pişirmişdim, çox qəşəng alındı. Düzdür, mən də iki dəfədir hazırlayıram bu düydən. Heç hazırlamamışdım. Həmişə sarı torbada olanlardan hazırlayırdım. Tamaşa ilə hazırlayırdım, amma bunun adı tamaşa deyil, basmat idi. Basmat düyüsü də çox qəşəngdir. Quru çayda bunlardan işlədirik. Çox qəşəng quru çayda ətirirəm. Bunu götürürüm. Bir də duz götürəcəm. Çayın ikisini alacağım. İkisini bir tökürəm də. Çünki biri çox balacadır. Azlıq eləyir. İkisini götürürəm. Həmişə götürəndə. Birini də götürürüm. Bir dəqiqə ham bulan, hamısını desən. Tökəcəm yerə. İkisini götürdüm. Azəri çay da var. Əvvəl biz Azəri çay işlədirdik. Sonra yaxşı çıxmadı deyə almadıq. Elə bir ki, çox belə toz kimin, toz halındaydı da. Ona görə almadıq. Azəri çay, Azəri qənd. Baxın. Azərbaycan qəndi çayı burada da var. Bunların içərisində nə var? Bilmirəm. Gəldim burdan maqnitə
mən işlətdiyim yağlar. Baxın, indirimə düşübdü. Böyle bir tanesini de mən alacağım. Pityorçikada da var, magnetdə də var. Əvvəl pityorçikada yox idi, amma indi pityorçikada gətiriblər. Pityorçikada düzdür, balacadır, amma magnetdəki belə böyük vidrədədir. 269 rubladır. Toyuğun sinətini alacağım pityorçikadan. Bunu ilk dəfədir görürəm. Üzərinə halal yazılıbdır. İndi bir dənəsini alım mən buradan. Görüm hələ necə olur. İki dənəsi qalıbdır. Halal yazılıb üzərinə. Bunlardan işlədənlər var. Mən ilk dəfədir görürəm. Birini alacağım. Bir kilosu 300 rubuldur. Gəldim evə. Elə mən evə gəldim, çatdım. Yağış bərkdi. Bu dəqiqə bir yağış yağır ki bizdə. İndi uşaqlara şarma hazırlayacağım. Burada toyuğun sinəti var. İndi buna biraz duz istiyot vurun. Bunu pişirin. Sonra keçin şarmanın içliyini hazırlamağa. Toyuğun ətini aparatda pişirəcəm. Çünki burada yaxşıdır da, yağsız tavada pişirsəm gərək yağ əlavə edəm. Amma burada yağsız pişirirəm. Mən heç çox şarmaya kartuşka əlavə etməmişəm. Amma uşaqlar deyir ki, kartuşka da əlavə et. 4 dənə kartuşka soyuq bunda qızardım. Taxtanın son halına keçən dəfə yuanda sizə göstərmədim. Görən nə şey ağarıbdı. İndi birinci ətini qovduyum, balaca-balaca. Thank you.
Kartof da hazır, əti də hazır. Pomidor, xiyar, biraz şüyüd, kişniş. Bir də soğan da doğradım. Hamısı hazır. İndi keçək dönərimizi hazırlayaq. İndi Azərbaycanda dönər deyilir, burada da şarma deyilir. Keçək dönərimizi hazırlamağa. Görün, nə qəşəng lavaşdır. Çox qəşəng lavaşdır. 5 ədəd də. İndi bunları bir-bir götürüm. Hazırlayım. Evdə hazırlanan şarma bir başqa dadlı ləzzətdə olur. Düzdür, ara bir satın da alırıq. Kartuş qaynar ilk dəfədir, mən hazırlayıram. Birini hazırladım. İndi hamısını eyni qaydada hazırlayıb. Sonra grill aparatında qızardacağım o yüzbüz. Beş ədəd şarma alındı. İndi aparatda bunu qəşəng o yüz bu yüz qızardacağım. Burada qızartmadım. Çünki yedikcə isti-isti tez qızardıb verərəm yeyərlər. Belə. Evdə asan, tez hazırlanan ev üsulu dönər hazırladım. Göz haqqınızı halal edin. Bugünlük də məndən bu qədər olsun. Sağ olun. Allaha əmanət olun. İnşallah gələn bir videolarda görüşmək ümidi ilə. Sağ olun. Hələlik.